Müğənni Gülay Zeynallı anası və qızı sahilə ilə istirahətə yollanıb. Qubada dincələn sənətçi gəzinti fotolarını Instagram izləyiciləri ilə bölüşüb. Gülay qızı ilə olan fotolarına bu həyatda sevdiyim, sevəcəyim ən gözəl sevgi sənsən qızım. Hər zaman arxanda, yanındayam. Son nəfəsimə qədər sənin xoşbəxt olmağın üçün əlimdən gələni edəcəyəm. Yetər ki, gözlərin gülsün sözlərini yazıb.